Bir neçə ay öncə, daha doğrusu ötən ilin sonlarında motosikl və moped sürücülərinə də xəbərdarlıq edilmişdi. Qeydiyyat nişanı olmayan motosikllar və ya mühərrik həcminə görə bəzi mopedlər yola çıxa bilməzdi. Sürücülük vəsiqəsi mütləq olmalıdır. Görəsən, qaydalar işə yaradı mı, qəzaların sayında azalma var mı elə bu məqamda? Deyək ki, ötən gecə Xətai rayonunda motosiklla marşrut avtobusu toqquşub və birincinin sürücüsü xəsarət alıb. Günah ancaq onlardadır. Böyük avtobusu həm uzundur, həm ağırdır. İçəridə də sərnişinlər. Güzgülərdən görmək qəfildən çıxır, sağdan çıxırlar ən çox. Ən çox sağdan çıxırlar, onlar olur, çox olur. Bəzə şəraiti yaradır. Bəli, bəli, çox yaradır. Azərbaycanda hələ öyrəşməyiblər mopedə. Ona görə səkinin yol çiyini boyunca hərəkət eləməlidir. Ancaq, belə deyək, hərəkət zolaqlarına hərəkət edirlər. Yəni, belə o problemlər yaranır. Ən qəribəsi odur ki, motosiklet və moped sürücülərinin özləri də köpüdüq etdiklərinin fərqindədirlər. Mən deyən kimi 4 dəfə avariyam olub. Tor nöqtə olur da, həm maşınlarda, həm avtobus. Probka vaxtı durub gözləyəsi deyirik, arayla işləyirik, bəzən diqqətsizlik edirik. Düzdür, əslində diqqətli olan hər bir sürücü qəza törədə bilməz. Bəs diqqətinizi yayındıran səbəb nədir? Sualına əksəriyyətinin cavabı eynidir. Sifariş çatmalıdır, tələsirik. İlk növbədə bu insanlar öz təhlükəsizliyini düşünməlidirlər. Avtomobil yolunda üstünlük avtomobillərdədir. Sutkanın qaranlıq saatlarında moped idarə edən bizim deməli cavan vətəndaşlarımız həmin mopedin fənərini yandırmırlar. Və yaxud da ki, günorta saatlarında avtomobilin sol zolağı ilə hərəkət edirlər. Biz burada mütləq deyə bilmərik ki, bütün baş verən qəzaların səbəbkarı moped sürücüləri. Belə deyil, biz onları nədəsə ittiham etmirik, biz sadəcə tövsiyələrimizi veririk. Biz müşahidə edirik ki, moped sürən vətəndaşlarımız elementar yol hərəkəti qaydalarına əməl etmirlər. Onların qayda pozuntuları həm də piyadalar üçün təhlükəlidir. Gün ərzində həmin təhlükələrdən yayınmağı bacaran yüzlərlə şəxs Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinə şikayətlə müraciət edir ki, motosiklet və ya moped sürücüləri məsuliyyətə cəlb edilsin. Apardığımız müşahidələr göstərir ki, bəzən moped sürücüləri piyadaların rahat və təhlükəsiz hərəkəti üçün nəzərdə tutulan səkilərdə, eləcə də yoğun hərəkət hissəsində sıxlıq müşahidə olunan ərazilərdə xaotik hərəkət edərək digər nəqliyyat vasitələrinin sürücülərinin də hərəkətinə mane yaradırlar. Və təbii ki, bu hal aşkarlandığı təqdirdə əməkdaşlar tərəfindən həmin moped sürücüləri saxlanılır və barələrində Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 338-ci maddəsinə uyğun olaraq da protokol tərtib olunur. Bir sözlə, sürücüsündə vəsiqənin, motosikletində isə dövlət qeydiyyat nişanının olması nəticəyə o qədər də təsir etməyib. Deməli, cibindəki sürücülük vəsiqəsi ilə paralel həm də sürücü olmaq, qaydalara əməl etmək vacibdir. Səbinə Vaqifqızı, Xəyyam Kərimli, Ayırbə Xəbər.